Dostlar, qan çox qaradır. Uzatmayacağım nəyə görəsin. Çünki 4-cü video çəkməyimdir bu bugün. 4 dəvə ard-arda video çəkmişəm. Hamısında da bir-birindən, Türkiyə demişkən, bağımsız xətalar. Və görə videolar heç biri alınmadı, yəni çəkənmədim. Və çox əsəbiyəm ona görə də. Dəhşət dərəcə əsəbiyəm. Ona görə abunə olun məsələn. Həqiqətən, qanım çox qaraldı. Bayaqdan video çəkirəm. Birində kameranı açmaq yadından çıxartmışam. Birində ekran qayda eləyən açmaq yadından çıxartmışam. Nəysə, bugün qanımızı qaraltmıyor. Çünki bugün günlərdən nədir? Tapın görə nədir? Təbii ki, bəli, düz tapdınız. Düz fikirləşirəm. Çünki məntiqidir, videonun adına baxıb girmişsə. Bugün qorxulu videolar izləyəcəyik dostlar. Nəyə görə? Çünki bunda bir markayıq. Yəni, dünyanın qorxulu videolarsa mən çıxıram. Nəyə görə? Çünki məndən başı çəkən yoxdur. Səhvət edirəm, bu yaxınlarda gördüm, yəni qorxu videolar falan çəkənlər var, taqlidlər aslını yaşadır. TikTok, yeee! Yeah. İyi danışdıq, boş verin. Bugün dostlar, ilk qorxu filmimizi izləyirik. Yəni bugün özəl ilk qorxu filmimiz, yəni bugün ilk deyilik. İkinci qorxu filmimiz Miss Samantha. Xanım Samantha. Düzdüm də. Harasa gəlib, əlində məktub olsun bir şey var. Bir nəfər axtarır. Live, yaşayış yoxdur, yəni görmüyor burada yaşayanları. Elə bir şey başa düşürəm, bilmirəm. Ana, bir şey var orada. Abi çöldə də çox pis küləy var. İyun ayına baxan. Nədir o? Samantha? Allah bəla verməsin. Abi! Avant hissəsinə bax. Səmin tamam, dostum deyir, eləmə, gəlmə, nə olar? Şişdə buladıq. Abi, çox gərici bir şeydi ya, arxanca benim belə qaçmağı. Çox gərici bir şeydi. Mr. Martin. Ona niyə zəng etsin? Su get, mal. Allah'ım malı. Bu kötü bir şeydi. Gece gece. Allah da lan. Ya bak o ekranı görsünüz daha korku olardı. Abi sıçtın sen. Aha bize bakın. Allah bela. Bu keşen gidiyor abi, bunu beğendim. Düzelir düzelir. Bak yavaş ekmeği istedim. Tövsiyelerimden falan. Her şey işte yani öğrenler. Özge onlardan geldi birden bire. Üçüncü filmimiz The Room filmi. Otak filmi. Çünkü izlenmezse keşeydi. Ödüllü filmdi. Ve uzundu. Rahat baxın. Ve korkuldu deyim deyirəm. Çünkü like da çok. Nişanlı bir kız. Bax ipucunu değerlendirin. Ya nişanlı ya evli. Niye nişanlı dedimsə? You've got mail. Sənin mail ve get. Mail gəlib. Keep watching, it's worth it. Bir daha ibnə gülüşlü bir şəkil. Keep watching, link atıb. Basma o linka, bax. Giz-giz saytlara gedişəcək. Ağzımız həmişə fəsad işləyir nəsə. Mikrofonu da səs-səsə bu sövdə bir problem olmasın.
Truba Glaser neydi? İzleyir. Şey. Bir sızıltı var arkada. Yükülen bab, bu yükü... Korktum bak abi, buna korktum. Ener, you frightened the crap out of me. No, I'm just watching this stupid horror that it shows us. Çüley dağıdır, Allah'ın dostu Güley dağıdır söyle. Kapı bağlandı bayağı. Ne oldu nakli? Ha, kimse bunu izliyor yoksa? Ya he, çekim şeydi, izlemedi. Ya deysen izleyir. Bir dakika abi. Mahnını da verirler. Arkada kimse var gene. Abi. Aha sende. Tezen yandı. Abi ne olur. Verme, korkulu şey verme. Sen sen kişiydin ama mantıklı olma. Adı korkuldu videonun. Mantıksız danıştım. Gani, çayın gani tüket. Tövbe estağfurullah, Allah'ım dostu ürküdüm. Çok ürküdüm. Eşin yoklar ekranda ama evde kimse var diye ümit ediyorum. Ümit ederim dedi yani öyle fikir aşırı. Ha kofeymiş, çay değilmiş. Çıkmak istiyor. Ne oldu, ne gördün? Abi adam var. Kadındı o. Kadındı kadındı bir dakika. Ha normal adamymış. Bu niye eləyir? Lan kim saxtarır? Aa budur deyəsən o. Oxşuyur. Gözləm yaşar. Çox gec saatda. Ağzından duman çıxır. Duman efekti neydi o? Ben duman efekti vardı orada. Ne oldu? Kopyası yoktu. Sıçtın sen. Sıçtın evde de kimse. Evde kimse var. Abi çıkan biz bir yolda uğraştık. Allah bela var. Arkasını gösterdi. Bakma bakma. Şengi de söz deyim çok maraqlıydı yani çok dəhşət maraqlıydı. Dostlar videonu izlediğiniz için çok sağ olun. Bazardığım kadar yine korku videolar seçmeye çalıştım. Yani daha çok böyle videoların gelmesini size kanalı aşağıdan abone olarak mənə dəstək olabilirsiniz. Bax 10.000 oluruz. Onlar mənə 10.000 eləyim. Gəlin videoda görüşürüz. Yaxşı baxın. Öpürəm.